abi. Saklama oldu. Saklayıram düşür. Saklayıram düşür. Hər bir kəsə salamlar dostlar, uzun bir müddətdən sonra yenidən qarşınızdayım. Bugün də gəlmişik hara? Nərimanov parkına. Bugün nə edəcəyik? Heç kimin çıxarda bilmədiyi o qızıl külçü altını biz çıxardacağıq. 500 manat pul verirlər, inşallah 500 manatı qazanarıq. Keçən səhər çıxarda bilməmişdim, bugün 100% deyirəm ki, özümə söz verirəm ki, onu çıxardacağım. Zət çəkirik, kanalımıza abunə olun, videonu da bəyənin. Başlayaq, videonu uzatmayaq. Lakabımız kara gergedan. Salam qardaşlar, vaxtınız xeyir. Keçən sonra gəlmişdik də, tamamın da yəqin ki, çıxarda bilmədik. Neçəyədir burad? 5 azəmdir, deməli 20 azəm verirəm. 4 oyun oynayacaq. Ara, problem yoxdur. Problem yoxdur. Neçə saniyə vaxt verəcəksən bizə? 2 saniyə vaxtı, 2 saniyə ərzində 3 saniyə qatı qoyqa 500 manat 500 azən qazanacaq. Bitti. Kim şey qoyma, ağzıma meyni qoyma. Bir dikəldim qoyacam bura. Bilək girməyən insanlar bu şəraiti yaradır. Yaxşı, aydındır. Sola sökənə bilərsin. Yaxşı, iyi. Getdi. Ali, gəl, mal verirsin. Çox çətindir, nəsə çıxardamıyorum. Bak tamam, yavaş sapa. Elim əzildi, biraz əzildi Alim. Kongret elə bir... Bibi, Qamçoğanın təri, alhamdülillah. Elə bir ki, ağırlaşdırıblar da. 10 kilomasını elə bir ki, 10 kilo da gəlib. Saxlama olur, saxlayıram düşür, saxlayıram. Çağıra biləcəm, getdi, bir səfər çağıracam. Yenə gəldik də dostum, ikinci oyunumuza. 5 manat da verirəm də. Bir səfər sağdan sol göstərəcəm. Görürsünüz dostlar, qızıldır da bu. Qızılı bugün çağıracam. Başlayaq. 30 saniyə getdi. Möhkəm tutun. Möhkəm tutun, möhkəm tutun. Parmağın nə qaldı, yuxarı qaldı. Öyrənib səhv onu gəlib 100% çağıracaq. Deyir, çağırda bilmədi o qızıl külçəni. Yəni boş-boşuna gedib ora 5 manat verib 30 saniyə görə. Yəni 5 manatımızdan keçməyin də, yəni boş-boşuna pullarınızı verməyin. Birinci videonu sonlandırıram. Özünüzə yaxşı baxın dostlar. Sağ olun. Kapımız gibi yani kalpler kırık, kollar çizik.